Hava hazır donmasın. Bilmiyorum. Bilmiyorum cidden. Ya ne bileyim ben, öyle sordun garip oldu. Yo, fikirleştiğimizde sama sama. Kaprasta yağın tabi bizde değil de. Ya yani tabi bilenden savaşın da siz. Hava hazır donmasın istifade etmişsiniz. Ha bunu bir atraban değilsen. Birazcık hatırlı da yazar. Yok. Hatırlı da etmiş. Hadi siz de. Siz hava hazırda olmasını ifade edersiniz. Oy be. Kurtka. Kurtka. Başka. Todak değil mi lan? Todak. Tüpçünüz var. Bilim bırak. Göz. Siz? Göz. Dergi, daha dergi. Göz. Ulan göz dedin lan. Daha dengi, daha dengi. Değil. Biz var. Daha dengi. Yani biz var. Yok. Hadi de gidelim. İpucu verdi hiç olmasa. Bir göz nomba oldu. Bebeğin. Kaç göz? Orada et tüçüsü de. Et değil bu la. O da tüçüde sinde çipriyi sat değil birbirine. Kaş. Göz kaş da. Çipriler değil de. Bu ümumi adı nerede organı? Göz kapağıdır da. Vallahi onu yalan yemin. Fikirləşin biraz. Vallahi ne bileyim, 10 uşaqlar baba evlər. Deyir 5 uşaqlar baba ev tərəf. Atada da tik tikə dəyir. Hal-hazırda ondan istifadə edirsiniz. Üzüm tükü. Atada tik tikə. Üzüm tükü olar, üzüm tükü olar. Çox sağ ol. Ət ətə deyir, tük tükə deyir. Gündüzlər çox az deyil, gecələr çox deyir. Sizcə açması nədir? Seks. Maraqlı cavabdır. Bir dənə məntiqi sualımız var, sadəcə məntiq işlətmək lazımdır. Sualımız belədir. Ət ətə deyir, tük tükə deyir. Gündüzlər az deyir, gecələr çox deyir. Açması nədir? Hal-hazırda ondan istifadə edirsiniz. Ətdə toxundunuz belə. Toxunmadım axı, o sizə elə gəldi. Toxundunuz. Yox. Toxundunuz. Çox diqqətlisiniz siz. Amma konkretləşdirmək lazımdır. Gözün o ümumi orqan adı nədir? Bəbək. Alma. Göz nəyi? Göz. Kipriklər gözdə. Sonra nələr var? Tam o. Aaa, deyil. Kapakları. Məntiqlə düşünmək lazım. Cavab vermək istəmirəm. Hal-hazırda ondan istifadə edirsiniz. Cavab vermək istəmirəm. Hal-hazırda ondan istifadə edirsiniz. Cavab vermək istəmirəm. Bir fikir yoxdur. Qaş. Fikir yoxdur. Bir fikrim yoxdur. Kipriklər. Qaş kiprik. Papaq. İki nektim şöndəri var. Bilmirəm bu qədər, bunu başa düşmədim ben. Çox sağ ol, teşekkür ederim. Gözlərin qapanması nəzərdə. Gözlərin qapanması nəzərdə tutur. O şeyin orqanın adı nədir ümumi? Göz. Nəyi? Göz. Göz. Kipri, qaş. Kipri. Ümumi o orqanın adı nədir? Zrenya gedir də, o pişir belə götürəndə. Azərbaycanda. Zrenya, Azərbaycan. Göz nə ola bilər ki? Sualımız belə idi ki, ət ətə deyir, tük tükə deyir. Gündüzlər az deyir, gecələr çox deyir. Açması nədir? Cavabı dedilər. Sizcə nədir? Göz qapaqları. Sizcə? Göz qapaqları. Niyə? Ümumiyyətlə, bu şey, ət ətə deyir, tük tükə deyir. Niyə? Çünki biz gözlərimizi yumanda, o baş verir də bir-birinə deyir. Gecələr də çox deyir deyəndə biz yatırıq, gözü bağlı yatırıq. Va, bu lazım. Əcdahasın.